Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Xəzər Dəniz Akvatoriyasında müşahidə edilən hava şəraiti ilə əlaqədar xəbərdarlıq edir. Nazirlikdən verilən məlumata görə, agentliyin gəmilərin uzaq məsafədən tanınma və izləmə milli mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında daxil olan məlumata əsasən, mayın 5-i səhər saatlarından Orta Xəzərdə şimal-qərb küləyi 18-23, arabir 25-28 gündüz açıq dənizdə isə arabir 30 müstəq güclənəcəyi gözlənilir. Dənizdə dalğanın hündürlüyü 2.03.0 metr, sonrakı inkişafda 4.06.0 metrə çatacağı proqnozlaşdırılır. Gəmilər müvafiq lövbər sığınacaqlarına yerləşdirildikdən sonra onların təhlükəsiz şəkildə lövbərdə dayanması prosesi radarlar vasitəsilə fasiləsiz olaraq müşahidə ediləcək. Dövlət Dəniz Agentliyinin gəmilərin uzaq məsafədən tanınma və izləmə milli mərkəzi tərəfindən gəmilərin hərəkətinə və limanlara hava şəraitinə uyğun olaraq giriş-çıxışa icazə verilməsi, hərəkətin məhdudlaşdırılması və limanların bağlanması ilə bağlı müvafiq tədbirlər görüləcək.